Şəmkirin Abbaslı kəndinə işləməyə gələn gənclər Asan Qazancı oğurluqda tapıblar. Bağlı qapı arxasında dostlar evdə heç kimin olmadığını əmin olduqdan sonra mənzili qarət ediblər. Qəhrəmanlıqlarını növbəti video materiallardan tanış olacaqsınız ki, indi təqdim edəcək təbii ki, dırnaqarası qəhrəmanlıqdan söhbət gedir. Sonra keçdik o bir otağa, balaca otağa. Gördük ki, işvanerin qapısı təmiz açıqdır. Paltar, palat, hamısı yerdədir. Orada bir balaca, ona nə deyirlər, nə biləm, adı nədir, 4 dənə suyurması olan balaca bir paltar yığımı rəf deyək də. Bizim pulumuz da orada olur, 1800 manat oradan gedib. O ki, 1838 manat pulumuz gedib. Şəmkirin Abbaslı kənd sakini İlmixan Əhmədov və ailə üzvlərinin başına gələnlər uzun illər onların xatirəsində qalacaq. Evini təmir etdirmək üçün inşaat materialları almağa gedən ailə geri dönəndə evin talandığını görüb. Zərər çəkənin müraciəti əsasında əməliyyat tədbirlərinə başlayan Şəmkir polisi oğruların kimliyini müəyyən edə bilib. Məlum olub ki, İlmixan Əhmədovun evinə qanunsuz olaraq daxil olanlar Gəncə sakinləridir. Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat sınır tədbirləri nəticəsində həmin cinayət törətmiş şəxslərin Gəncə sakinləri 1985-ci ildə Şəmkir rayonunda anadan olmuş, əvvəllər oğurluq maddələrlə məhkum olunmuş Cəfərov Qüdrət Qasımoğlu və 1996-cı ildə Gədəbəy rayonunda anadan olmuş Musayev Nurlan Arazoğlunun olması müəyyən edilmişdir. Hal-hazırda Cəfərov Qüdrət Qasımoğlu və Musayev Nurlan Arazoğlu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177.2.1 və 177.2.3-cü maddələrlə şübhəli şəxslər tutulmuşlar. Saxlanılan şəxslər ilkin ifadə zamanı oğurluq etdiklərini etiraf ediblər. Əvvəllər bir neçə dəfə məhkumluq həyatı yaşayan Qüdrət Cəfərov Abbaslı kəndinə xırnik yığmaq üçün gəldiklərini deyib. Ancaq kəndə çatdıqda qapılardan birinin bağlı olması onları ağac başına çıxmaqdan yayındırıb. Yolun qırağında bir ev gördük, qıfınla bağlı idi. Biz daxil oldum ora. Yusuf girdim içəri və əşyalar götürdüm. Oğurluğun digər iştirakçısı Nurlan Musayev də dostu ilə həmfikirdir. O, cinayətdə gözətçi kimi iştirak edib. Əldə etdikləri qəniməti isə dədə malı kimi öz aralarında bölüblər. Keçdi məhəllədə, evin arxasında mən durdum, o keçdi pəncərəni açdı. Ondan sonra girdikcə, mən pəncərənin bölündə onu gözlədim. Girdi o evə. Ondan sonra da çıxdı, gəldi, 5-də götürdü, düşdü, getdi. İstintak yolu ilə o da məlum olub ki, bu Qüdrət Cəfərov və Nurlan Musayevin ilk əməli deyil. Gənclər buna qədər Şəmkirlə yanaşı ətraf şəhər və rayonlarda da silsilə xarakterli oxşar oğurluqlar törədiblər. Hazırda bu istiqamətdə araşdırmalar davam etdirilir. Gülnar Fazilqızı, Natiq Hüseyin, Şəmkir.